Azərbaycan, sabahınız xeyir, Bakı əhli. Bugün həftənin birinci günüdür. Allah şüfələrimizi bol eləsin. Allah canımızı can sağlığı versin. Bütün evlərin işıqları yansın. Bayramlar gəlir üzümüzə. Allah qoysa, Azərbaycanlıların həmrəyli günüdür. Bayramımızı təbrik edirəm. Neçə belə bayramlara çıxasınız. Bütün ailələrdə şadyamanlıq olsun. Bugün mənim gözəl qonaqlarım var. İllərin dostu, etibarlı dostu, vəfalı insan, gözəl, necə deyim sizə, qədimi dostum, Zaur Rızayev, bizim gözəl müğənnimiz, gözəl səsə malik olan müğənnimiz. Allah sizə can sağlığı versin. Ağalar müəllim, xoş gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. Həmişə siz gələrsiniz, həmişə üzünüz gülər olsun, cibimiz dolu olsun. Allah ruzunuzu bol eləsin. Amin. Bu günləri mənim Rustaveli restoranının aşbazı, Mətanət xanım, xoş gəlmişsən. Bugün nə hazırlayacaqsan bugün bizi üçün? Bugün Gürcü xəngəli hazırlayacaq. Sizə müş olar, canınızda. İnşallah gəlib qonağınız ola bilərsiniz. Gürcü xəngəli. Qışın malıdır da. Bilirsiniz ki, bizim harika unları sponsorumuzdur. Harika unlarından hazırlanır xəngəl.
Harika makaronların istehsalında da xam mal seçiminə xüsusi diqqət ayrılır. Belə ki, keyfiyyətli dürüm buğdasından hazırlanır. Harika makaronların əsas üstünlükləri nədir? Yüksək zilal miqdarı, təbii qızıl rəng, aşağı miqdarda kraxmal. Tərkibində A vitamini, kalsium, fosfor, dəmir, kalsium, magniyum, bütün vitaminlər var. Alın, siz də istifadə edin. Gözəl makaronlardır. İnşallah verməşirlərimiz də gələcək. Xoş gəlmişsiniz. Canlarım mənim. Sağ olunuz, var olunuz. Biz Sovetdən qalan sənətkarlarıq da. Biz puntalıyıq. Mən gördüm ki, Zaur da hamısından qabaq mənim kimi vaxtı-vaxtında gəlir verilişlərə. Elə də olmalıdır, başqa cür olamayız. Ağalar mənim, necəsiz? Yaxşıyam. Qarmanın şirmayı dillərini, ürəyinin tellərinlə dilləndirən Gövhər bacımın verilişində olmaq Zaur müəllimlə mənə çox xoşdur, şərəfdir. Yaxşıyam, əliyam. Qaldı ki, siz bilirsiniz, sabah ümumili liderimiz, Ulu Öndərin anım günüdür. Anım günüdür. Allah ona qəni-qəni rəhmətləsin. Mən sizə, tamaşaçılara bir şad xəbər verim. Dövlət xətti ilə mən dekabrın 21-də Xankəndiyə yola düşürəm. İnşallah. İndi maraqlı bir şey deyim sizə. Mən Avropanı, vallaha, qarış-qarış gəzmişəm. Üzü bəri. Amma bizim torpaqların gözəlliyi yoxdur. Bizim torpaqlardan çox, bu da bir Zaur müəllim taleydik. Mən Şuşada olmuşam, Kəlbəcərdə olmuşam, rayonlarımız Sovet vaxtı da o vaxtı. Amma mən Xankəndiyə olmamışam. Mən nə yaxşı ki, olmamışam. Çünki o Gorbagorun, o Şamiyanın adını daşıyan şəhərdə olmamışam. İndi talih qismətləyib ki, o şəhərin öz adı özünə qayıdıb, ora gedirəm. Bu da Xanın kəndinə gedirəm. Xanın kəndinə gedirəm. Bu da Ulu Öndərin siyasətinin təntənəsidir ki, onun evladı, cənab prezidentimiz, Müzəffər Ali Başkanımız ata vəsiyyətini yerinə yetirdi. Yazsaydıq, yuxumuza da girməzdi Gövhər xanım, Zaur müəllim. Ona görə sevincimin həddi hüdudu yoxdur. Bax, indi bugün deyəcəyim misraları, Allah qoysa, dekabrın 21-i Xankəndi stadionunda çalışacaq, amma Xankəndinin küçələrində səsləndirəm. Bu misraları mənim repertuarım üçün Azərbaycanın xalq şairi Vahid Əziz yazıb. Deməli, noyabrın 15-də cənab prezidentimiz bayrağı ki, Xankəndinə sancmadı. Həmin günü gördüm WhatsApp-ıma, bax, bu misraları göndərdi. İlk dəfədir ki, sizin verilişinizdə Space kanalı ilə istəyirəm onu səsləndirəm. Buyurun, buyurun. Olur mu? Buyurun, buyurun. Hər səhərim öz yurdumda açılırsa, bundan artıq mənə daha nə gərəkdi? Zəfər çaldı xan kəndinə qayıdırsa, Azərbaycan qayıdışım mübarəkdir, mübarəkdir. Necə də gözəldir təması göynə, hər evin üstündə qoy dalğalansın, uydurma adına əlvida deyən xan kəndi bayrağın mübarək olsun, mübarək olsun. Şüşe ilə aradan yolların açıq, qırdı bu xovları qolların açıq, hamının dilində eynidir sağlıq, xan kəndi bayrağın mübarək olsun. Bizimlə yenidən yaşamın xeyir, sabahın, gün ortan, axşamın xeyir. Hamının dilində eynidir sağlıq, xan kəndi, növrağın mübarək olsun. Əsirlər sizin əzablar içində keçdi qərinən, əzablar içində keçdi qərinən. Müzəffər oldu ilə geriyə dönən, xan kəndi, növrağın mübarək olsun. Yurd yaddar şamından çırağban olmaz. Yurd yaddar şamından çırağban olmaz. Özgələr nə dostun, nə doğman olmaz. Xan kəndi, xan kəndi, yad elli səndə xan olmaz. Xan kəndi, belə xanlığın mübarək olsun, mübarək olsun, mübarək olsun, mübarək olsun. Xalqımızın göz aydın olsun. Ay, Gövhər ağam. Hamımızı təbrik edin. O da deyirsən, bir dən Gövhər ağam içidir var axı. Necə? Gövhər ağam içidir. Bəli, var.
Var, olmamışam da təəssüf. Allah qoysa o Şuşada, o Şuşadadır deyəsən. O Şuşadadır, Gövhər abi, yuxarı Gövhər abi məsli Şuşadadır. Amma açıq deyim, Xankəndidə olmağından xəbərim yoxdur. Siz ki belə müraciət edəcəksiniz, Allah qoysa dekabrın 21-də maraqlanıram. Çox sevincimin hədidir. Mən Vahid Əzizi burdan salamlayıram. Bax bu şeiri ki noyabrın 15-də həsr elədi. Yəni cənab prezident ora bayrağı sancdan gündə. Yenə deyirəm, bütün bu nailiyyətlərin bünövrəsində ruhuna qurban olduğum Ulu Öndərin o siyasəti dayanır. Bəli. Üzeyir Hacıbəyevin ölümünə Səməd Vurğun belə bir söz yazmışdı. Ölüm sevinməsin qoy, ömrünü vermir bada, el qədrini canından daha əziz bilənlər. Şirin bir xatirə tək yaşayacağı dünyada, sevərək yaşayanlar, sevilərək ölənlər. Bir el bayatısı da var Gövhər xanım. Bu qala bizim qala, həmişə bizim qala. Tikmədim özüm qalam, tikdim ki, izim qala. Ulu Öndər cismani bizim aramızda yoxdur. Amma o ideyaları ilə, ruhu ilə, siyasəti ilə xalqımızdandır. Onun ruhu qarşısında baş əyirik. Allah ona qəni-qəni rəhmət eləsin. Bax, onun o uzaq görən siyasətini, onun evladı, hamımızın sevimlisi, xalqımızın sevimlisi, Müzəffər Ali baş komandanımız görün necə ləyaqətlə yerinə yetirir. Düşmənin gözünə bıçaqdır. Danışığı ilə, siyasəti ilə, uzaq görən siyasəti ilə. Bundan artıq bizə nə lazımdır? Xalqımızın gözü aydın olsun. Ulu Öndər elə bir, insan idi ki, incəsənətə çox böyük qiymət verirdi. Bax, siyasətdir, incəsənətdir, bütün hər bir şeydən başı çıxırdı. Hamısı ilə maraqlanırdı. Hamısını görürdü vaxtı-vaxtında, sənət adamları ilə görüşürdü. Çox Allah ona qəni-qəni rəhmət edirdi. 2002-ci ilin dekabrın 24-də, 2002-ci ilin dekabrın 24-də bax cənab prezidentimizin doğum günündə Ulu Öndər mənə əməkdar artist fəxri adını imzaladı. Gör. Allah rəhmət eləsin. Yenə Vahid Əziz 10-15 il bundan qabaq mənim repertuarım üçün yazıb ki, torpaq Ulu Öndərə həsr eləyib. Torpaq vidalaşdı ağlamağı ilə. Uzaq səadətin ətri duyuldu. Heydəri xalqıma yetirməyi ilə tarix özünün neçə-neçə günahın yudu. Polad iradəli, qərarı qəti, Bakı Ceyhan adlı bir ümman axır. Elə bil yenilməz Heydər qüdrəti əzablı yolların heyfini çıxır. Sabahdan söz açdı üzü gülməyən, sel kimi tökülən qanlar dayandı. Ömründə sədası eşidilməyən xalqımın əbədi ulduzu yandı. Ölçüsü bilinməz bu səadətin, öndərim vaxtında dünyaya gəldin. Var ol ulu tanrım, var ol millətim, var ol ki Heydəri qoruya bildin. Satqınlıq, iftira, dost xəyanəti. Heydər bu həyatda nələr görmədi? Heydərdən öyrəndim bu ləyaqəti, namərd ayağına mərdi vermədi. Çağdaş Azərbaycan ölməz əsəri, yurduna sədaqət tək amalı idi. Heydər öz yurdunun sadiq əskəri, Türkün Ən qüdrətli generalı idi. O qədər doğmadı xatirələri, sönməyən günəşdi, yanan ulduzdu. Güc verər hər kəsə nurlu əlləri. Heydərin ruhu da xalqa dayaq. Allah rəhmət eləsin. Amin. Bir dənə reklama çıxar, sonra söhbətimizi davam edək. Davam edir. Zaur, biz neçə illərin dostuyuq da, gör neçə illərin. Bəli, bəli. Mənim yadıma gəldi ki, sən mənim ad günümdə gözəl bir məclis apardın, Allahın dostu. 89-cu ildə. 89-cu ildə. İndi icən də dadı ağzımı qalıb, o kaseti tapa bilmirəm evdə, tapsam. YouTube-da var. Ha, o günləri... Rəhməti Avtandil də çox gözəl. Allah rəhmət eləsin. Mən müşahidə edirəm. Çox gözəl. Bu tarixi bir gün idi də, sizin ad gününüz idi. Hər. Mənim yadımdadır, dekabrın axırları idi, yenir, 17-də mi 18 elədim? Çox gözəl bir məclis idi. İnan, oradan mən elə bil ki, o sənə olan hörmətdən əmələ gəldi. Elə Avtandil mən orada ifa elədik ki, yəni mən özüm-özümə vuruldum ki, ilah, bu səs haqqa gəldi. Mən elə indiyicən elə oxuma görməmişəm səndə. O təbi gəlməyiləndir də. Təbi də yox, bizən elə bir səslə oxumaq, elə cəsarətlə birdən, birə sən təsəvvür edək, birinci etajdan sıçrayırsan 20-ci etaja. Elə bir şey idi, o çox... Çətin, çox məhsuldar. Allah vergisi də, qurban olum Allah. Elədir, o sənə olan gözəllikdən idi. Hətta orada bir də sənin şərəfinə mən bir şeir dedim. Orada qadınlar çox idi, insanlar çox idi.
Bir insan belədir də. Herkesin özünün məhəbbət olur. Uşaqlıq məhəbbəti, cavanlıq məhəbbəti, gənclik məhəbbəti. İlk sevgi. Mənim yadımdadır, mən orada bir dostum var, Bərdəli Vaqif, ona salamı göndərimdir şəkildi. O vaxtı mənə bu şeiri yazıb verdi. Yadımda mı ilk təsadüf biz üz-üzə gələndə? Sənin süzgün baxışların saldı məni kəməndə. Artıq keçmiş o saf sevgi nə səndə var, nə məndə. O ilk eşki gəncliyimdən bir xatirə saxlarım. İlk məhəbbət yada düşər, həzin-həzin ağlarım. Nəyə lazım bu şivələr, bu qəmzələr, bu qəmlər? Sən ki yoxsan, yazıq canım, dərd əlindən bərəmlər. Qarşımda diz çöksə də nazərinər sələmlər. Nə birini sevə bilirəm, nə də könül bağlarım. İlk məhəbbət yada düşər, həzin-həzin ağlarım. Yəni, insanın hamısının həyatında ilk məhəbbət olur. Hamısında var. Sonra orada bir söz də var ki, bayquşlara qismət olmuş bülbüllərin məskəni. Bəli. Güzel sözdür. Bayquşlara qismət olmuş bülbüllərin məskəni. Zənn etmə ki, bu dünyada mən yaşaram, mən varam. İlk məhəbbət yada düşür. Yəni, insan məhəbbətdən doğrulur. Əgər biz Ulu Öndərdən danışırıqsa, Ulu Öndərin bütün həyatı, yəni insanı məhəbbət, torpaq məhəbbəti, xalq məhəbbəti, məhətən məhəbbəti. İnsanlığa məhəbbət. Onun oxuduğu mahnılar, sənə də qalmaz, küçələri səpmişəm, Rəşid Behbudovla, Qara Qarayevla dostluğu, onun Müslüm Maqayevla bir oğlu kimi baxıb. Yəni, bax, Ulu Öndər indi hərdən biz deyir, yenidir, mən onun haqqında mahnılar oxudum. O bizdən mənlə ayrılır. Bu ayrılmır, o bizimlədir. Çünki hər gün biz adamlar təmaslıyır, söhbətliyir. Hər bir şeyin sərrafı var da. O da sərraf idi, incə sənətə çox meyilli idi. Şeirə, poeziya, məlumdur. Niyadədə müəllimin dünya mənim işləndə yadıma 1993-cü ilin oktyabr ayı düşür. Polarmoniyada mənim sənətindən öyrəndiyim rəhmətli Allah Mikail Mirzə də oradaydı, mən idim, Azər Zeynalov. Və Niyaməddin Musayev. Niyaməddin Musayev ilk dəfə orada dünya mənim oxudu. Rəhmətliyi göstərirlər. Baxır, gözləri dolub. Bütün gözləri dolub. Nə qədər vurulmuşdu. Dedi, mən onu, o şeiri deyə çox sevirəm. Məhəmməd Razonu çoxdan yazmışdı. O şeirdir, şeirdir. Bir salihin oyununda cütlənmiş zərik. 100 il qoşa atılsaq da qoşa düşmərik. Bir zərrənin işığına milyonlar şərik, dünya sənin, dünya mənim. Həqiqət budur. Yəni, o insanı, o sözlər bir də səfər verirlər. Bir vaxt, fakt deyim sizə, 93-cü ildə Zəngilan işğal olunur. Da erməni havadarlarını arıqlanıb işğal edirlər. Həmin anda, yəni o günlərdə Məmməd Arazla görüş keçirdi Ulu Öndər və onu Almaniyaya müalicəyə göndərirdi. Bəzi ağzı köyçəklər başqa söz danışırdı. Amma onlar nadanlar bilmədi ki, Stalin Leningrad mühasirədə 41-ci il ölkə əldən gedir. Amma Nizami Gəncəvinin yubiley gecəsində qərar verdi Stalin ki, yəni mədəniyyət ölmür. Yağın Titanik filminə baxmışsınız da siz. Orada hamı can hayındadır. Amma o skripaç öz işində. Dəhşət deyil. Bəlkə də o epizoddan, gözəl epizod mən o filmdə görmürəm. İlahi. Yəni sənət ölmür. Mən Zavr müəllim ki, çox o ülvi məhəbbətdən danışdı. Mən də istəyirəm elə bu günün şərəfinə, daha doğrusu, heç kəs unudulmur, gərək insan üçün darıxasın. O insan xoşbəxtdir ki, ondan örtü darıxırlar. Böyük Bəxtiyar Vahabzadə neçə on illər bundan qabaq yazdığı böyük məhəbbətdən xəbər verən istəyirəm misraların səsləndirim. Buyur. Yaman darıxmışam, yaman darıxmışam sənin üçün, yaman. Mən əsir düşmüşəm öz istəyimə. Nifrəti gizlətmək asandan asan, sevgini gizlətmək mahalmış demə. Haraylar yüksəlir, haraylar yenə. Bu necə haraydı, bu necə haydı? Öhdəmdən gələrdim gözüm üzünə, qulağım səsinə darıxmasaydı. Yaman darıxmışam. Bu nədir yenə? Ağlım soğa bax. Sağa bax, ürəyim sola, ürəyim dönübdür göy göyərçinə, gedib, qonub sən gedəli, sən gələn yola. Yaman darıxmışam, hər axşam çağı arzumu günəşin telinə sardım.
Mənimlə olsaydı, mən darıxmağı zamana ən uzun ölçü sanardım. Yuxuma gəlmişdi. Qısıldıq küncə. Danışdıq, yel əsdi. Darıldı dərd, qəm. Kölcəyə dönmüşdüm. Səni görüncə, sənin işığında yox oldu kölgəm. Daha son ümidə ümid qalmayıb. Qalsa yollarına baxardım. Olmur. Soyuq əllərimi üzük yerinə, qaynar əllərinə taxardım. Olmur. Elə bil yanında yersiz qonağam. Mən sənə günaham, suçam, yasağam. Sən güllə deyilsən. Mənsə qorxağam. Səni öz başıma sıxardım. Olmur. Neyniyim? Olmadı, çatmadı gücüm. Fərz edək, tutmadı bürcünlə bürcüm. Səni ürəyimdən çıxartmaq üçün gərək ürəyimi çıxardım. Olmur. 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 Allah rəhmət eləsin. Onun ədəbiyyata çox böyük hörməti vardı. Hüseyn Cavidə ən töhfəsi də. Onu öndərin ən sevimli şair idi. Onu da deyir ki, Hüseyn Cavidin məzarını gətirdi. Azərbaycanın o çətin vaxtlarında, yəni 88-ci ildə, mən o Ərəfədə Hilton Otelinin böyründə yaşayırdım, doktor professor orada. Bütün hadisələr mənim gözümün qarşısında idi. Və ora ilk maşına yemək daşıyanların birincisi də mən idi. Yəni, orada o vaxtı heç kəsin demədiyi sözləri Bəxtiyar Vahabzadə, Sovet dövlətinin arxası icən, üzü icən və yaxud o generalın üzünə tüfürdü. Yəni, Bəxtiyar Vahabzadə əsl türk idi, türk şairi idi. Bəxtiyar Vahabzadə olduqca yüksək səviyyə. Zahir müəllim, sözünüzün qüvvəti ulu öndərin siz böyüklüyünə baxın ki, Azərbaycanın müstəqilliyinin qazanmasında yüksək xidmətlər olmuş üç şairə eyni gündə İstiqlal ordeni verdi. Bəxtiyar Vahabzadə, Xəlil Rza Ulu Türk və bir də Bəxtiyar Vahabzadə və bir də Məmməd Araz. Və bir də Məmməd Araz. Həyat səni güldürəndə gülmüsən. Hünərin var, ağlayanda gülgün. Bu dünyanı oyuncağımı bilmirsən? Mənalı sözlər var onda. Həyat səni güldürəndə gülmüsən. Hünərin var, ağladanda gülgün. Bir dənə oxuyun da. Gəlin belə eləyək də. Mən bir gün elə repertuar oxuyuram ki, yenə deyirəm, Ulu Öndər sağdır, Allah ona can sağlığı versin deyə. Biz hiss eləyək ki, bugün Ulu Öndərin 100 yaşı yox, 1000 yaşını qeyd edirik. Çünki bu həyat davam edir. Nə qədər Azərbaycan var, Ulu Öndər var. İstəyirəm onu xatırlayaq. Buyur. Bir xatirələr mahnısı oxuyaq. Onun o müqəddəs ruhuna bu da bir ünvan olsun. Əla, əla. Thank you.
Hatıralar sarılmış dört bir yanımı. Baktığım her yerde izin duruyor. Ben seni düşünmek istemesem de bana her şey seni hatırlıyor. Beraber yürüdük bu yollarda. Beraber ıslandık yağan yağmurda. Şimdi söylediğim tüm şarkılarda bana her şey seni hatırlıyor. Mert iş. Baxdım, baxım görməcə fikirmisən. Bu harika onlarındandır da, bəli, hə? Bəli, bəli. Bu illər Allah qoysa bayramı keçirəcəksiniz də, yeni il bayramı. İnşallah, inşallah. Necə keçirəcəksiniz? İndi o barədə danış. Bizim Rustaveli restoranı. Rustaveli restoranı hər zaman sizin xidmətinizdədir. Gözəl tədbirlərimiz olacaq, gözəl nemətlərimizlə siz buyurub gələ bilərsiniz. Qonağımız ola bilərsiniz. İnşallah. Gürcü mətbəxi, milli mətbəx. Rustaveli restoranına gələ bilərsiniz. Yeni il orada keçirə bilərsiniz. Gözəl neymətlər, dadlı yeməklər. Orada bayramı keçirə bilərsiniz. Harika unlarımızdan da alın, istifadə edin. Gözəl unlardır. İçərisində A vitamini, kalsiyum, fosfor, dəmir. Bütün vitaminlər orada təşkil olunur. Hər şey var içində. Gözəl makaronlardır, gözəl undur. Bayramlar gəlir Allah qoysa inşallah. Gözəl şirniyyatlar hazırlayın. Gözəl yeməklər. Bugün bayaq gürcü xingəli. Bizi üçün mətiş pişirib, bundan bismillə eləyin, nuş eləyin. Hə. Abid, abid, abid. Yaşar, Allah rəhmət eləsin, yaşar. Abid. Buyurun, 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 buyurun. Gözəldir. Hə, ağalar mənim. İndi nə edirsiniz, ağalar mənim? Bu işlərin axırı necə olacaq görəsən? Hər şey yaxşı olacaq. Yaxşı olar, inşallah, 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 inşallah. Allah hər kəsə ürəyində görür. 18-i yadımızdadır. İnşallah, Allah qoysa, gözüm üstə yerimiz var. Ayın 18-ində Gövhər xanımın yaşıdır, xahiş edirəm onu sevənlər. Bəli. Ağalarla mən də orada olacağım. Onları gözləyirəm orada. Bir-birimizə olan sevgi, məhəbbətimizi o məclisdə göstərək. Təşəkkür edirəm, təşəkkür edirəm. Ağalar mənim, bir dənə gözəl, bir dənə sevgi haqqında bir dənə. Görün, nə deyim sizə, Zavir müəllim böyük ənətkar, xatirələr mahnusunu hamımızı xəyala daldırdı. Doğrudan, keçmiş apardı bizi. Bəli ki, açıq etiraf edeyim, Ulu Öndərin həyatı göz önümə gəldi. Mən dəstəyirəm o şərəfə, o gözəl seygahın sədası altında, görün nə deyirəm. Aldı görəyə nə dedi? Maşallah. Sağ ol, ay ağalar. Mən dalı veriyərdim, bəylər. Ağalar, bəylər. Aylar, illər içində ötüb keçdi gəncliyin. Heç olmayıb həyatda rahatlığın, dicliyin. Vətənsiz keçən günün varlığında heçliyin. Vətənillə bahar ömrü, qış ömrü yaşamsa. Bar vermiş ağac oldum, bu dağların budandı. Varlığına göz yumdu, o gizlədi, budandı. Sənin o dərya səbrin dağ boyda dərd udandı. Dərdinə dözə-dözə daş ömür yaşamsın. Talan olmuş bostanın uraları səndədir. Dağ-dağ olmuş dağların sıraları səndədir. Dünyanın sağalmayan yaraları səndədir. Sən bir ömür içində beş ömür yaşamsın. Bəzən vaxtın boş keçib ömür hədər vermişsən. Bəzən gül dodaqlara şən nəğmələr vermişsən. Səndən sevinc umana həsrət, kədər vermişsən. Bir gözəl yanağında yaş ömür yaşamsan. İnadınla dağları yumşaldıb şum elədin. Fikrini düşüncəni sağlam toxum elədin. Ağ appaq varaqları qapqara şum elədin. Sən əkinci taleyi xış ömür yaşamsan. Səni ömrün yolunda çox ölümlər haqladı. Amma nə əqidən sarsıdı, ey ulu öndər, nə əqidən laxladı. Çətin gündə qolların yurdunu qucaqladı. Ayaqda sürünmədin, ey baş ömür yaşamısan, baş ömür yaşamısan. Ömür xatirəyə dönər ya dönməz. İllərin izi var xatirələrdə. Keçən əyyamların, ötən günlərin dadı var, duzu var xatirələrdə. O zaman əhmişdim, indi biçirsən.
bir körpü salmışsan, üstten keçirsen, çörəkdi yeyirsen, sudu içirsen, qismət var, ruzu var xatirələrdə. Yıxdı yengələri əli həsrətin, yapışdı yaxandan əli həsrətin, ağlını uçuran dəli həsrətin, ərməz buzu var xatirələrdə. Bəxtini sınadın attığın zərlə, nələrlə yaşadın, ey nələrlə, yenə qucaqlaşdın xatirələrlə, bir eşqin közü var xatirələrdə. Xəyala gələnlər nə daddı gəlir, xəyala gələnlər qanatdı gəlir, baxıram uzaqdan bir attı gəlir, yolların tozu var xatirələrdə. Keçən əyyamların bir mərd oğlu, çiçək pərvanəsi, çöl çəmən oğlu, bir torpaq dəlisi, bir vətən oğlu, ulu öndərin özü var xatirələrdə, özü var xatirələrdə, özü var xatirələrdə. Ruhun qarşısında baş əyirəm, ey böyük, ey böyük dünyanı sirkələyən siyasəti ilə ulu öndər. Allah sizə qəni-qəni rəhmət eləsin. Aslanı bax, bu məqamda Aksanın seygahı gedərdi. Nə yerinə düşərdi. Zarif əlim, söz sizdə. Mən bir də bu gözəl verişi yaradanlara təşəkkürümü bildirirəm. Göhər xanım, sənə uzun ömür, can sağlığı arz edirəm. Təşəkkür edirəm. Olduqca mükəmməl, olduqca vətənpərvər, olduqca deyir, aslanı dişisi erkək olmaz. Sən elə bir xanımsan və hər zaman öz zəhməti ilə, öz əməyi ilə, öz halal çörəyi yemsən, kimsə kimi olmamsan, Allaha yaxın adamsan. Və sən də təbrik edirəm bu verdiş münasibətlə, ad günündə mütləq iştirak edəcəyim. Demək, 74-cü ildə Dədə Şəmşir, bizim böyük ozanımız Aşıq Şəmşir, belə bir şeir yazıb Heydər Əliyevin şəninə, deyir, öpsəm torpağını dağlar dərdim, günəşdəki oğluna səcdə edərdim. Öpsəm torpağını dağlar dərdim, günəşdəki oğluna səcdə edərdim. Heydər Əliyevi günəşə bənzədim, hələ 74-cü ildə. Bu sözlərin ucundan tutaraq, mənim rəhmətli qardaşım Mahir də ona bir mahnı yazdı, Naxçıvan haqqında. İstərdim onu oxuyaq, ulu öndərin şəhərinə. Buradan Naxçıvana da salamını göndərək, Allah hamısını var eləsin. Başa çatır, sağ olun. Allah qoysa təşəkkür edirəm hər birinizə. Gələn əyaqlarımız var olsun. Buyur, Zahir müəllim. Buyur, Zahir müəllim. Güneş taş oğluna secde ederdim.
sen çoktan düşüpsen değil dastana. Sen de bir güneşsen.